insanın öz boynuna keçmiş ilandır sarılıp. Düşünməsən, anlamazsan, nə zamandır sarılıb. Gah bizi boş buraxar, unutdurar hər olayı, gah da ki, məngənə tək tutub sıxandır sarılıb. Ardımızca gəzərək təhdid edər ömrümüzü, gələcək yollarına zəhər qatandır sarılıb. İğnənin tək gözü boyda etmisənsə qələti, böyüyən illər ötüncə qan dolandır sarılıb. Dəryada zərrə ola gəl əməlin görərsən ki, ehtirasla söylənən böyük yalandır sarılıb. Sən onun baş götürüb əlindən qaçmaq istəsən, heç yerə getməz özü, min il qalandır sarılıb. Etməyib səhv yaşasan rasima həyatı əgər, sonradan söyləməzsən, nədir bu andır sarılıb.